Niyə qarın bölgəsindəki yağlar çox gec gedir? Çox insan bundan doğrudan da şikayətçidir ki, mənim hər bir yerim normaldır, ancaq qarın problemi yaşayıram. Bu cür mövzular sizə maraqlıdırsa, videonu yadda saxlamağı və üstə gəl işarəsindən kanalımı izləməyi unutmayın. Doğrudan da qarın bölgəsi və yanlar çoxlarımızın problemli bölgə adlandırdığımız yerlərdir. Bütün yağ toplama və yağ yandırma proseslərini bizim hormonlarımız idarə edir. Pi hüceyrələrimizin üzərində xüsusi molekullar vardır. Bunların adı reseptorlar adlanır. Bu reseptorların əsas vəzifəsi hormonlardan aldığı məlumatı hüceyrənin daxilinə ötürməkdir. Yəni hormonların verdiyi məlumatdan yola çıxaraq ya yağ toplayırlar, ya da ki yağı yandırırlar. Hüceyrənin üzərindəki reseptorlar iki yerə bölünür. Beta-1 və alfa-2 reseptorları. Beta-1 reseptorları yağ yandırmağa, alfa-2 reseptorları isə yağ toplamağa cavab verir. İş orasındadır ki, bədənimizin müxtəlif yerlərində toplanan yağ hüceyrələrinin üzərində olan reseptorların müxtəlifliyi də fərqlidir. Yəni, bəzi yağ hüceyrəsində beta-1 molekulları çoxdur, bəzilərinin üzərində isə alfa-2 molekulları, yəni reseptorları çoxdur. Yəni, əgər sizin ayaq bölgəsində toplanan pilərin üzərindəki reseptorlardan alfa-2 reseptorları çoxdursa, bu o deməkdir ki, oradakı pilər daha çox yığılacaq və daha az istifadə ediləcəkdir. Yəni, bu o deməkdir ki, siz ayaq bölgəsindən çox gec şəkildə arıqlayacaqsınız. Bu daha çox qadınlarda rast gəlinən bir haldır. Ümumən götürsək isə, qarın bölgəsində toplanan pi hüceyrələrinin üzərindəki beta-1, yəni yağ yandırmağa cavab verən reseptorların miqdarı az, alfa-2, yəni yağ toplamağa cavab verən reseptorların miqdarı isə çoxdur. Məhz bu səbəbdən qarın bölgəsində olan yağlar daha tez yığılır və daha gec xərclənir.